Bugün Qarabağda və Şərqi Zəngəzurda geniş miqyaslı quruculuq işləri aparılır. Keçmiş məcburi köçkünlər öz dədə-baba torpaqlarına qaytarılır. Onlarla görüşlər əsnasında mən demişdim ki, siz öz torpaqlarınıza qayıdacaqsınız. Belə də oldu. Demişdim ki, biz heç vaxt imkan vermərik ki, ərazimizdə ikinci erməni dövləti yaradılsın. Belə də oldu. Biz demişdik ki, düşməni torpaqlarımızdan qovacağıq. Düşməni torpaqlarımızdan qovduq. Azərbaycan bayrağını bizim tarixi torpaqlarımızda qaldırdıq. Yəni bu böyük tarixi nailiyyətdir. Bu şanlı tarix əbədi Azərbaycan xalqının qəlbində yaşayacaqdır.